Azərbaycan-Ermənistan dövlət sərhədində yaranan vəziyyət səbəbindən 2 gündür ayaqlanan etirazçıların hiddətində bu gün nisbətən durğunluq müşahidə edilib. Belə ki, müxalifətin aksiyanın liderliyini ələ almaq istəyinə şərait yaratmayıblar ki, bu da ölkədə müxalifətlə bağlı vəziyyətin əslində hansı səviyyədə olduğunu deməyə əsas verir. Əvəzində aksiyanın lideri statusunu öz üzərinə Ermənistanın Konstitusiya Məhkəməsinin aparatının eks-rəhbərləri və son zamanlar müxalifət sıralarında parlamağa başlayan Edgar Kazaryan götürür lakin diqqət çəkən məqam Kazaryanın öz çıxışları ilə son zamanlar Köçəryanla Sərkisiyanın bloklarına maneə yaratmasıdır ki, bu da onun Paşinyan administrasiyası tərəfindən müxalifət sıralarına sızdırılması ehtimallarını artırır. Əslında Paşinyanın dünənki çıxışı müxalifət üçün mühüm fürsətlər yarada bildi. İkinci Qarabağ müharibəsindən sonra Paşinyanın Qarabağdan imtina edəcəyi tezisini irəli sürən müxalif liderlər bundan sonrakı dövrdə əhali arasında dayaqlarını gücləndirmək, öz proqnozlarının doğru çıxması üzərinə vurğu edəcəklər ki, bu da onlara müəyyən uğurlar gətirə bilər. Bununla belə müxalifətin dəstəkçilərinin sayında kəskin artımın olacağı hələ ki real görünmür. Həm Köçəryan, həm də Sərkisyan bunu başa düşdülər üçün mövcud iqtidarı dəvirmək üçün digər vasitələrə yönəlirlər. Buna görə də dünənki aksiyalardan dərhal sonra Ermənistan blokundan olan vitse speaker, eləcə də baş nazir vəzifəsində potensial namizəd sayılan İshxan Saqatelyan, Erməni Apostol Kilsəsinin rəhbəri İkinci Kareginlə bir araya gəlib. Əhalinin mütləq əksəriyyətinin dinə bağlı olduğu və kilsənin cəmiyyət üzərində böyük nüfuzu nəzərə alınarsa, müxalifətin İkinci Karegindən Paşinyana qarşı məs onları dəstəkləməsini istəyəcəyini güman etmək olar. Paşinyan son çıxışından sonra çətin vəziyyətə düşsə də, iqtidarın davranışı hələlik onların istifadadan maraqlı olmadığını göstərir. Bu isə Paşinyanın bundan sonrakı dövrdə daha sərt idarəçilik sisteminə keçəcəyini ehtimal etməyə imkan verir. Əgər Erməni liderinin parlamentdə verdiyi vədd icra olunarsa, o zaman ayın sonunda baş tutacaq xarici işlər nazirlərinin görüşündən sonra Ermənistanda vəziyyətin bir az da gərginləşəcəyini güman etmək olar. Bu gərginlik isə ən azı Azərbaycanla Ermənistan liderlərinin noyabrda Brüsseldə baş tutacaq görüşünə qədər davam edəcək. Bu fonda həmçinin hakim mülki müqavilə partiyası daxilində Sonak Azaryan, Arsen Torosyan kimi deputatların liderliyi Azərbaycanla sülh müqaviləsinin bağlanması və Qarabağdan imtina edilməsi ilə bağlı təbliğat da güclənib ki, bunun da etirazlara təkan verəcəyi gözlənilir. Əslində son yaşananlar həm də Moskvaya sərf edir. Çünki yaranmış siyasi böhran Kremlin üçün ölkədəki vəziyyəti tam nəzarətdə saxlaması üçün böyük imkanlar yaradır. Bununla belə Moskva hazırki dövrdə Nikol Paşinyandan imtina etmək fikrində deyil. Noyabrda Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması ilə bağlı böyük ehtimalların olduğunu nəzərə alan Moskva, bu yükü həm də yeni liderin üzərinə ataraq onu hədəfə çevirmək istəmir. Moskvada Köçəryan və Sərkisyanla bağlı vəziyyəti yaxşı anladıqları üçün onları Paşinyana alternativ olaraq görmək istəmədiyini təxmin etmək olar. Bununla belə Moskvanın məhz 3-cü qüvvənin ortaya çıxarılması üçün çalışacağı güman olunur. Bu statusa indiki dövrdə əhali arasında böyük nüfuzu olan iki şəxs, eks ambudsman Arman Tatoyan və milyarder Ruban Vardanyanla komandası namizəd sayıla bilər ki, payza doğru Kremlin onları daha da aktivləşdirəcəyini iddia etmək mümkündür. Hər bir halda görünən odur ki, payız Ermənistan üçün heç də rahat keçməyəcək. MÜZİK